Azərbaycanda Bakı vaxtı ilə saat 10:00. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 10 buraxılışını Nərmin Xəlilova təqdim edir. Sabahınız xeyir, əziz tamaşaçılar. Yaxın dəqiqələrdə ölkəmizdə və onun hüdudlarından kənarda baş verən ən son hadisələrdən xəbərdar olacaqsınız. 17 noyabr Milli Dirçəliş günüdür. Ötən əsrin sonlarında Sovetlər Birliyinin dayaqları sarsıldı. İmperiyanın xalqlara, xüsusilə Azərbaycan xalqına qarşı yürütdüyü ayrı seçkili siyasəti kəskin xarakter aldı. Qorbaçov hakimiyyətinin dəstəyi ilə ermənilər Dağlıq Qarabağda Azərbaycana qarşı haqsız ərazi iddialarına başladı. Ermənilərin topxanada törətdiyi vəhşiliklər, Ağdamda soydaşlarımızın qətlə getirilməsi, Azərbaycanlı əhalinin Ermənistandan deportasiyası Bakıda milli hərəkata vüsət verdi. İndiki Azadlıq meydanında fasiləsiz mitinglər başladı və dekabrın 4-ünə dək davam etdi. Artıq 2-ci ildir ki, xalqımız Milli Dirçəliş gününü mühtəşəm qələbə ilə qeyd edir. Ulu öndər Heydər Əliyevin siyasi varisi, prezident, ali başkomandan İlham Əliyev dirçəliş günü ərəfəsində Azərbaycanın ən böyük probleminə son qoydu. Yaratdığı qüdrətlə Azərbaycan ordusu onun rəhbərliyi altında təqribən 30 illik əsarətdən sonra torpaqlarımızı erməni işğalından azad etdi. Nəyi nə zaman edəcəyini yaxşı bilən ali başkomandan bu misirsiz qələbə ilə nəinki torpaqlarımızı nankör düşməndən geri aldı, həmçinin xalqımızın milli qürurunu özünə qaytardı. Böyük Britaniya parlamentinin Lordlar Palatasında Azərbaycanla Ermənistan arasında post-münaqişə məsələlərinə həsr olunan növbəti debat keçirilib. Müzakirələr zamanı Lordlar Palatasının qatı ermənipərəst mövqeyə malik üzvü Baroness Cox tərəfindən bəzi təhrif edilmiş və qərəzli bəyanatlar səsləndirilib. Lakin onun iddialarını debatda Britaniya hökumətini təmsil edən Xarici İşlər Nazirinin müavini Lord Zak Goldsmith, eləcə də palatanın əksər üzvləri dəstəkləməyib. Suallara hökumət rəsmisinin verdiyi cavablar post-münaqişə mərhələsində Britaniya hökumətinin indiyə qədər nümayiş etdirdiyi balanslı mövqeyə uyğun olub. Palata üzvləri Zəngəzur dəhlizinin açılması, dövlət sərhədlərinin demarkasiya və delimitasiya prosesi, Qarabağ ərazisində daxil olmaqla Britaniyanın Azərbaycana sərmayələrini davam etdirməsi kimi məsələləri qaldırıblar. Bakı əmindir ki, İrəvanla münasibətlərin normallaşdırılmasının alternativi yoxdur və sülh sazişi imzalamağa hazırdır. Azərbaycanın BMT-dəki daimi nümayəndəsi Yaşar Əliyev Təşkilatın Təhlükəsizlik Şurasında çıxışı zamanı belə deyib. O qeyd edib ki, Azərbaycan Ermənistanla dövlətlərarası münasibətləri, o cümlədən davamlı sülhü, inkişafı, tərəqqini təmin edəcək sülh sazişinin imzalanması yolu ilə normallaşdırmağa hazır olduğunu bildirir. Yaşar Əliyev eyni zamanda sərhəddəki vəziyyəti Ermənistanın təhlükəli revanşist ideyalarının nəticəsi kimi qiymətləndirib. Onun sözlərinə görə Azərbaycan əmindir ki, beynəlxalq səviyyədə tanınmış sərhədlər çərçivəsində iki ölkə arasında qarşılıqlı tanınma, bir-birinin suverenliyinə, ərazi bütövlüyünə hörmət əsasında münasibətlərin normallaşdırılmasının alternativi yoxdur. Belə normallaşmanın məqsədi Azərbaycan və Ermənistanın yanaşı dinç yaşamasıdır. 44 günlük müharibədə ağır məğlubiyyətə uğrayan kapitulyasiya aktına imza atan Ermənistanda hərc-mərclik davam edir. Azərbaycanla sərhəddə baş verən son hadisələr isə ölkədə vəziyyəti daha da çətinləşdirib. Etiraz aksiyasına başlayan müxalifət partiyalarının tərəfdarları hökuməti istifaya səsləyir. 44 günlük müharibədə acı məğlubiyyətə uğrayan Ermənistan ordusunda xaos və intizamsızlıq davam edir. Elə bunun nəticəsidir ki, Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycanla sərhəddə növbəti dəfə geniş miqyaslı təxribat törədiblər. Lakin layiqli cavabını alaraq zirehli texnikalarını və külli miqdarda silah sursatı qoyub qaçan erməni ordusu bu dəfə də revanşist qüvvələrin arzusunu ürəyində qoyub. Sərhəddə baş verən hadisələrlə bağlı təcili təhlükəsizlik şurasının iclasını çağıran Paşinyan çıxışında ictimaiyyətin diqqətini reallıqlardan yayındırmaq üçün
informasiyalar verməyə çalışsa da, bu onun işinə yaramayıb. Parlamentdə təmsil olunan müxalifət blokunun liderləri ölkədəki hərcməcliklə bağlı parlament binasına gələrək spiker Alen Simonyandan təcili növbədən kənar iclasın keçirilməsini tələb ediblər. Vəziyyətin gərginləşməsini hiss edən Ermənistan parlamentinin spikeri təhlükəsizlik qüvvələrinə müraciət edərək aradan çıxmağa macal tapıb. Daşnakstun partiyasının sədri deputat Geğan Manukunyan hökuməti təcili istifaya səsləyib. Əks təqdirdə daha sərt və qətiyyətli addımlar atacaqlarını bəyan edib. İstifa sədaları meydanlardan da gəlməyə başlayıb. Müxalif partiyaların nümayəndələri İrəvanda hökumət evinin müdafiə və xarici işlər nazirliklərinin binaları qarşısına toplaşaraq Paşinyan və onun komandasının istifası tələbi ilə etiraz aksiyası keçiriblər. Narazı kütlə qarşısında çıxış edən etirazçılar sərhəddə baş verənləri hakimiyyətin uğursuzluğu kimi dəyərləndirərək təcili olaraq ölkədə növbədən kənar parlament seçkilərinin keçirilməsini tələb ediblər. Günahkarların qanun qarşısında cavab verəcəyini bəyan edən etirazçılar Paşinyan qatil, Paşinyan rədd ol şüarları səsləndiriblər. Vəziyyətin gərginləşməsindən ehtiyatlanan hökumət aksiyaların keçirildiyi ərazilərə xeyli sayda xüsusi təyinatlı polis qüvvələrini və daxili qoşunların hərbiçilərini cəlb edib. Nəticədə etirazçılarla polislər arasında qarşıdurma baş verib. Erməni kütləvi informasiya vasitələrinin verdiyi məlumata görə fəallardan 35 nəfər saxlanılıb. Görülən qabaqlayıcı tədbirlərə baxmayaraq gecə saatlarında da İrəvanda vəziyyət gərgin olaraq qalıb. Aydın Eyvazov, Xəyalə Məmmədova, xəbərlər. ATV xəbərə baxırsınız. Milli Məclisin plenar iclasında büdcə zərfinə daxil olan qanun layihələrinin müzakirəsi davam edir. 2022-ci ilin dövlət büdcəsinin xərcləri 29 milyard 879 milyon manat məbləğində təklif olunur ki, bu da ölkəmizin müstəqillik tarixində ən böyük büdcədir. Gələn ilin dövlət büdcəsi əhalinin rifah halının yaxşılaşdırılması, işğaldan azad edilmiş ərazilərə böyük qayıdış və bərpa layihələrinin həyata keçirilməsi üçün şərait yaradacaq. Az təminatlı ailələrə ünvanlı sosial yardım məqsədi ilə 208 milyon manat vəsait nəzərdə tutulur. Büdcədə nəzərdə tutulan səhiyyə xərcləri müstəqillik illərimizin ən böyük səhiyyə xərcləridir. İcbari tibbi sığorta ilə əlaqədar xidmətlər zərfindəki xidmətlərin sayının 5000-ə çatdırılması təklif olunur. Gələn ilin büdcəsi böyük sosial paket həyata keçirmək üçün yaxşı imkanlar yaradır. Büdcə zərfinə daxil olan qanun layihələri ötən gün birinci oxunuşda qəbul olunub. Rusiyanın iş adamları ölkəmizdə səfərdədir. Bu barədə daha ətraflı məlumatı bizimlə birbaşa bağlantıda olan əməkdaşımız Vəfa Ağbalayeva çatdıracaq. Vəfa, salam, buyur, təfərrüatları səndən eşitək. Salam Nərmin, həm sizi, həm tamaşaçıları salamlayıram. Bəli, sizin də qeyd etdiyiniz kimi Rusiyalı iş adamları Azərbaycanda səfərdədir və bu səfər 2 gün davam edəcək. Səfər çərçivəsində biznes forum təşkil olunub və bu biznes forumda Rusiyalı şirkətlərin Azərbaycanda ağıllı şəhər infrastruktur layihələrinin reallaşdırılmasında rolu müzakirə olunacaq və ümumiyyətlə həm ekonomik, həm ümumiyyətlə iqtisadi və dostluq münasibətləri, eyni zamanda ağıllı şəhər layihəsinin Qarabağda reallaşdırılması Rus şirkətlərinin Rusiyadan olan şirkətlərin Qarabağa investisiyası müzakirə olunacaq. Yanımda qonağım var, Rusiyadan gələn qonaqdır, şirkətlərdən birinin rəhbəri Dmitri Prokhorenko. Mən indi onun təfkirlərini alacağım və ümumiyyətlə Rusiya şirkətlərinin Azərbaycanda rolu haqqında sual verəcəm. Здравствуйте, добро пожаловать в Азербайджан. Какова цель российских компаний вот в сфере инфраструктуры «Умный город» в Азербайджане? Доброе утро, но цель у нас одна – познакомить азербайджанские компании с российским бизнесом. Это сейчас очень актуальная тема, и за последние полгода мы проводим уже второе подобное мероприятие. Вы видите, насколько много здесь людей и насколько это популярно. Какова цель, так скажем, российских компаний именно в Карабахе, как «Умный город», реализация проекта «Умный город» именно в Карабахе? Российские компании имеют достаточно много компетенций, в том числе и в направлении умных городов. Сейчас период, когда Карабах нуждается в восстановлении инфраструктуры, и мы привезли с собой компании, которые могут помочь это сделать сейчас здесь. А сколько компаний участвует здесь? У нас сегодня с нами 31 российская компания, более 36 азербайджанских компаний присутствуют здесь. Это не считая государственных органов власти, которые также поддерживают целиком эту бизнес-миссию. Спасибо большое, мы не будем вас задерживать. Гонагым бираздан чыгыш эдеджей, спикерди, ве онын суалым бунан ибарат болду ки, Азербайджанда реаллашан бу бизнес-форумда Русиядан улан ширкетлерин мэкседи нэди, умиятле
mövzu nədir burada olan mövzu? O isə qeyd etdi ki, ümumiyyətlə mövzu və məqsəd təkdir. Azərbaycan və Rusiya arasında olan münasibətlərin inkişafı, həm dostluq, həm iqtisadi baxımdan. Daha sonra qeyd etdim ki, sualım belə oldu ki, Rusiyadan olan şirkətlərin Qarabağda ağıllı şəhər layihəsi çərçivəsində reallaşdırılacağı bu işlər nədən ibarətdir? O isə qeyd etdi ki, Qarabağ bu anda dirçəlməyə hazırdır və Qarabağda abadlıq, quruculuq işləri gedir və Rusiya şirkətləri də məhz Qarabağa investisiya yatırmağa hazırdır və qeyd etdi ki, Rusiyadan 31, Azərbaycandan isə 36 şirkət iştirak edir. Burada həmçinin dövlət qurumları da təmsil olunur. Forum hələ indi başlayıb, saat 10-da başladı, amma ümumiyyətlə gün boyu informasiya yeniləndikcə və müsahiblərimiz olduqca biz ətraflı məlumat verməyə çalışacaq. Buyurun, söz sizdədir. Təşəkkür edirik Vəfa ətraflı məlumatı üçün. Qeyd edək ki, Bakıda 25-ci Beynəlxalq Biznes Forumu keçirilir və bu forum çərçivəsində Rusiyanın iş adamları ölkəmizdə səfərdədirlər. Digər mövzularla davam edirik. Ötən həftə Avropa regionunda 2.100.000-dən çox insanda koronavirus aşkarlanıb, 28.000-dən çox COVID xəstəsi vəfat edib. Dünya Səhiyyə Təşkilatının məlumatına görə 7 gün ərzində regionda yoluxmalar 8%, tələfat halları isə 5% artıb. Bir həftədə dünyada yoluxmaların 64%-i, ölüm hallarının 57%-i məhz Avropada qeydə alınıb. Bu arada Dünya Səhiyyə Təşkilatının baş direktoru Tedros Adhanom Ghebreyesus bir daha vaksinlərin qeyri-bərabər bölüşdürülməsində narahatlığını ifadə edib. O qeyd edib ki, vaksinlərin paylaşdırılmasında bərabərsizlik və səhiyyə sahəsində tədbirlərin ardıcıl olmaması pandemiyanın uzanmasına gətirib çıxarır. Ghebreyesus bildirib ki, rəsmi statistikaya əsasən COVID-19 5 milyondan çox insanın ölümünə səbəb olub, lakin real rəqəmlər bundan xeyli yüksəkdir. Təşkilat rəhbəri hazır ki, pandemiyanın əslində həmrəylik böhranı olduğunu vurğulayıb. Yunanıstanda ictimai əşə məsələlərinin əməkdaşları 24 saatlıq tətil keçiriblər. Paytaxt Afinada etiraz əlaməti olaraq kafe, restoran və barlar bağlanıb. Aksiya iştirakçıları hökumətdən maliyyə yardıma ayırmasını və vergilərin azaldılmasını tələb ediblər. Onların hesablamalarına görə ictimai əşə məsələləri 20 aylıq pandemiya dövründə cəmi 10 ay işləyib. Məhdudiyyətlərin bu sektora ciddi ziyan vurduğunu, pandemiyanın əvvəlində hökumətin etdiyi maliyyə yardımının yetərli olmadığını deyən sahibkarlar əlavə tədbirlərin vacibliyini qeyd ediblər. Və sonda İstanbulda Türkiyə-Azərbaycan qardaşlıq mükafatlarının təqdim etmə mərasimi keçirilib. Bir millət, iki dövlət şüarı altında təşkil olunan mərasimdə Azərbaycanın 44 günlük vətən müharibəsində əldə etdiyi şanlı zəfərin birinci il dönümü qeyd olunub. Mərasimdə hər iki qardaş ölkənin nümayəndələrinə mükafatlar verilib. Qeyd edək ki, Azərbaycan Dövlət Televiziyası və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti ilin nailət mükafatına layiq görülüb. Mükafat Azərbaycan Televiziyasının İstanbul təmsilçisi Neymət Əkbərliyə təqdim olunub. Topraqlarımızı tekrardan geri kazandık. Asıl olan topraqlarımızı geri aldık. Ben bunu düşünüyorum. Biz zaten ebediyen kurulduğumuz ilk günden beri kardeşiz. Hiçbir zaman da yıkılmadık. Bunun için mücadele verdik. Türkiye Cumhuriyeti her zaman Karabağ Savaşı'nda Azerbaycan'ın en önemli destekçileri oldu. Bizim bu süreçte Türkiye'de yaşanan doğal afet olaylarında da yangın sürecimizde de Azerbaycan'ın sağ olsun itfaiyeleri sürekli Türkiye'ye geldiler ve bizim için mücadele ettiler. Bu da demek oluyor ki hiçbir zaman Azerbaycansız bir Türkiye, Türkiye'siz de bir Azerbaycan olmaz diyorum. Bir millet, iki devlet derken biz bunu yürekten söylüyoruz. Ve bir kez daha şunu ifade etmek istiyorum. Birliğimiz, beraberliğimiz Azerbaycan-Türkiye kardeşliği daim olsun. Türk'ün ve Türk dünyasının Karabağ zaferi kutlu olsun. Hörmətli tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlar idi. ATV xəbərin növbəti buraxılışı saat 12-də olacaq. Görüşənə dək.